Yaxşı, bəs siz necə onu da təyin edirsiniz ki, məsəl üçün, həmin insana necə təsir göstərmək lazımdır və yaxud da əgər digər canlılar olan onlara necə təsir göstərmək lazımdır musiqi ilə? Bugün уже bilinən bir struktur var da, metodda istifadə olunan. Məsəl üçün, uşaqlar üçün 0-3 yaşlıyay, uşaqlar üçün 20 dəqiqə səs terapiyası və ya musiqi terapiyası onlar üçün bəsdir. Əsasən, Tibet kəsaları ilə və s. daha intensiv elementlərlə, perkusiyalarla, instrumentlərlə 20 dəqiqə maksimumdur. Çünki sonra, daha sonra fizika üçün o biraz gərginlik yaradır. Uşaqlar üçün. O baxır individualdır. Uşaq gəlir, uşaq gələndə ucu bilmək olur ki, onun şuuruna görə, yaşına görə, özünü aparış tərzinə görə bilmək olur ki, uşağa nə lazımdır. Hansı, nə qədər bu proseduru aparmaq lazımdır. Sonra 3-12 yaş arası, məsəl üçün, maksimum 30-35 dəqiqə idealdır. Artıq 14 yaşından və 12-14 yaş, şuuruna baxırlar insanlar. Uşaq, məsəl üçün, çox 12 yaşında özünü daha da həddə buluğa çatmış insandan da daha, belə deyək, böyük hiss edən uşaqlar var. Yəni ki, onun üçün o terapiya növü daha da uzun ola bilər. Baxmayaraq ki, bədəni, məsəl üçün, 12 yaşda, 13 yaşda uşağındır. Amma, məsəl üçün, onun şuuru, inkişaf daha böyük olduğu daha üçün olduğu üçün bədəni də artıq ona adaptasiya yaşayıb. Bəs bunu onun ruhunla bağlamaq olar? Ruhu misal üçün qoca ruhdur. Əlbəttə, əlbəttə o da ondan gəlir. Çünki biz bugünkü personajı yaşadığımız vaxt aralığı bizim keçmişdə yaşadığımız bütün vaxt aralıqları ilə birgədir. Yəni ki, bu bir periyoddur. Biz yaşadığımız bir periyoddur. Ondan sonra gələcək bir periyod var. Ondan öncə gələn periyodlar da var. Yəni ki, biz hal-hazırda bir alqoritmin balaca bir hissəsiyik. Alqoritm daha böyükdür.